Hər vaxtınız xeyir olsun, bizim hörmətli tamaşaçılarımız. Kanal 13-ün və Bako FM studiyasının efirində bugün də bizim çox maraqlı fikirləri olan bir qonağımız var. Onu sizə təqdim edirəm. Siyasi elmlər üzrə fəlsəfə doktoru Şahin Bağlıov. Şahin müəllim, xoş gəlmişsiniz. Sizi salamlayıram və hörmətli tamaşaçılarımızı da bir daha salamlayıram və arzulayıram ki, onlar bizim verilişimizə baxsınlar, diqqətlə dinləsinlər. Çünki bugün biz bir çox maraqlı aktual məsələləri müzakirə edəcəyik. Elə ona başlayaq ki, Şahin müəllim, bu Kamil Zeynalın həbsi, belə deyək də, bugünlərdə çox aktual bir mövzudur. Nəzərə alsaq ki, o insan, yəni bir çox bu karantin müddətində yoxsul, ehtiyacı olan ailələrə yardım elədi və bu da böyük rəğbət yaratmışdı xalq arasında ona. Əksəriyyət onun bu addımlarını çox alqışlayırdı, izləyirdi və karantin qaydalarının pozulduğuna görə həbs olunubdu. Bax, belə bir məsələlərə münasibətiniz necədir? Yəni, bir insan bu qədər yaxşılıq eləyir, əl tutur, amma həbs olunur. Həbs etməyə lüzum var idi mı belə bir insana? Bax, buna necə baxırsınız? Yəni, yaxşılığın qarşılığı budur mu belə də? Çox adam bu sualı verir bizdə. Təşəkkür edirəm. Biz bu karantin rejiminə riayət eləmək hər kəsin borcudur. Kimliyinin nasıl olmalıq, onun istəyir onun fəaliyyəti necə olsun, dəyərləndirilsin. Yəni, buna hamı riayət eləməlidir. Ancaq bu Kamil Zeynallıdır. Kamil Zeynallının həbsi yumşaq dövrə, yəni karantin rejiminin yumşaldığı bir dövrə düşmüşdü. Hələ bu onun o fədakarlığına, o özün oda atmışdı, bütün qaflara gəzirdi. O yaxşılığına görə onu nəzərə almaq olardı. İllə bu günləri elə metropolitin sistemində görürsən də o qədər insanlara yaxşılıq verirlər ki, əvvəlki o güclü rejim, Mussolini rejim götürülüb. Hələ də bunu nəzərə almaq olardı. Mən belə başa düşürəm ki, Kamil Zeynalın həbsi ən azından ya burada qısqancılıq var, ya burada kimlərsə bunu həyata keçirir, ya da ki, burada nəsə maraqlı bir şey var, maraqlar var. Yəni, bu elə-belə deyil. Kimə nə inirdi ki, uşaq? Kimin pulu ilə, öz pulu ilə, hansısa bir xeyriyyəsinin pulu ilə qapı-qapı düşürəcədi, o soyuqdu, o həvəslə aparırdı, qapıları açırdı. Bəlkə o müəyyən qüvvələr var ki, evləri açdılar, göstərdilər ki, onun insanlar nə gündə yaşayır. O, məsəl üçün, müəyyən icra başlar ki, o ərazidə yaşayırlar, onlara torpaq istəyirdi, vermirdi, ifşar edib, bir Allah'a da pamam oldu. Amma bunlar oldu da, buna qarşı mən belə ədalətsiz hesab edirəm. Ən azından görürsünüz ki, adi, məsəl üçün, bir zaman uşağının hərəkəti böyük, məsəl üçün, bir ajiyataj yaratdı cəmiyyətdə. Bu lazım idi mi? 200 gündür gündəmi zəbd edib. Deməli, olmaz da belə də. Sanki elə bil ki, dövlətə qarşı, dövlətçiliyə qarşı bu müəyyən qüvvələr var, maraqlı qüvvələr var, narazılıq yaradırlar. Bəli. Ki, xalqın rəhbətini qazandı bu insan öz son dövrdəki fəaliyyəti ilə, məhz o fəaliyyəti ilə ki, yəni yoxsul insanlara, ehtiyacı olan insanlara yardım edirdi. İndi əsas odur ki, bu bir kəsib ailə heç olmasa bir həftə, yaxud da bir 10 gün heç olmasa bunlar ehtiyac içərisində yaşamaqdan qurtuldu. Yenə bir şeydir, əlbəttə ki. Bəli, və çağırış da eləyirdi ki, məsələn, kömək eləyində belə bir vəziyyətdə yaşayan insanlar var bu Azərbaycan Respublikasında. Biz günə-günə inkişaf eləyən, çiçəklənən bir dövlətdə belə vəziyyətdə yaşayan vətəndaş olmamalıdır. Siz demiş, yəqin ki, onun da o fikirləri, o fəaliyyəti kimlərisə bəlkə də narahat eləyir, bəlkə də başqa səbəblər var. Qəsdənə bil ki, narazılıq yaradırlar. Qəsdənə bil ki, narazılıq yaradırlar. Kamil Zeynalı tutulması idi, güya ki, indi hər şey qədəsində olacaqdı. Bəli. Problem budur. Mən belə başa düşürəm ki, düzgün addım atırım. Aynen, Şahin müəllim. Bir, sizin maraqlı statuslarınıza rast gəlmişəm, Şahin müəllim, elə həmişə maraqlı fikirləriniz olur. Bu, yaltaqlıqla bağlı. Yaltaqlıq, indi bunun elmi adı, belə deyək, psixologiyada adını bilmirəm, necə adlandırmaq olar. Hər halda bu bir sosial bəladır, sosial bir problemdir, elə deyilmi? Yəni, çox mənfi bir halda aydındır. Bu, daima pislənib də, yəni dünya yaranandan şərqdə də, qərbdə də, hər bir normal insan, normal cəmiyyət bu halı pisləyibdir, yəni məhz bu vəziyyəti. Bax, bununla bağlı da sizin maraqlı fikirləriniz vardır, hətta siz bunu təsnif eləmişdiniz, təsnifatlandırmışdınız. Bax, bu barədə fikirlərinizi bir daha tamaşaçılarımız üçün bölüşərdiniz, zəhmət olmazsa. Bilirsiniz, yaltaqlıq da özü bir insanın psixoloji bir halıdır. Siz onun sosial bəla kimi deyirsiniz. Yaltaqlığı hər adam başarmır, deyə bu. Yaltaqlıq o da peşədir, peşəyə çevrilib. Düşün, mən deyə argumentlər gətirəcəm. Həyat tərzidir. Həyat tərzidir, həyat normasıdır çevrilib bu insanlarda. Mən deyə, götürək bu günlər, elə bu günləri yaltaqlığı pis baxırıb və sizin
bu qədər açıq danışaq. Prezidenti, ailəsini müəyyən kanallar çıxıb xaricdə təhqir edirlər. Prezident Yanunger bu ölkədə bu qədər insana yaxşılıq edib, şairi var bu ölkənin, bu qədər yazısı var, bu qədər vəzifəlisi var, bu qədər övladlarına, özlərinin hamısına vəzifə verib. Bax, bunlar niyə onu müdafiə edə bilirlər? Gəl açıq danışaq da. Niyə müdafiə eləmirlər? Çünki ona görə ki, onlar yaxuta aldılar. Onlar Heydər Əliyev hakimiyyətində mövqe tutdular. Sonra ondan sonra Post Heydər Əliyev döndə İlham Əliyev döndə mövqe. İndi ondan sonraki hakimiyyət üçün, özləri üçün mövqe saxlayırlar. Övladların hamısı xaricdə səfir işləyirlər, övladları konsul işləyirlər, özləri prezidentdən tədarüt alırlar, prezident harada istəyir onlara ev verir. Niyə müdafiə eləmirlər bunu? Ehtiyatlı davranırlar ki, birdən sabah nəsə dəyişiklik olsa, bir şey olsa, bəli. Biz çox da yəni, özümüzü qarşı tərəfindən pis eləməyək, eləmək? Bəli, bəzən biz yaltaq adamlara gülürük, bədbəxtdir, gülürük. Onlar bizə baxıb bədbəxtdirlər. Onlar orada yaltaqlıq edirlər, sonra gedirlər, bilir-gülürlər ki, Allahdım. Yəni, siyasi tüyü üçün baxırlar buna. Peşədir, sənətdir, onu hər adam başarmaz. Biz elə bilirik ki, bilən ki, siz yaltaqdır, bədbəxtdir, başa düşmür. Yaxşı başa düşür. Biz bədbəxtdir onu, beləcək qiymətləndir yeri gələndə. Yəni, təbii ki, siz bunu ironiyayla deyirsiniz ki, həlbə ki, təbii ki, təbii ki. Şahin müəllim, çox maraqlı. Yaltaqlığın qaldı ki, sosial bəla kimi deməyin. Yaltaqlıq əslində qalsın. Pis bir fəsadlara gətirib çıxarır da, elə deyilmi Şahin bəy? Yəni, reallıq hissini itirir, məsələn üçün, vəzifədə olan şəxs. Çünki ona yaltaqlanan bir şəxs başlayır onu yalandan tərifləməyə. Olmayan xüsusiyyətlərini belə aşırı dərəcədə onu tərifləyir. Və o adamda da o vəzifə şəxsi də elə hesab edir ki, elə doğrudan da bu deyilən sözlərə layiqdir. Yəqin ki, əksəriyyəti belə hesab edir. Və narazılığı görmür, reallıq hissini itirir. Həmin bu yaltaq insanlar da bu fəaliyyəti müqabilində siz demiş, bir maddi müəyyən nimətlər, müəyyən belə gəlirlər, nəsə əldə edirlər. Amma bu, təbii ki, mən orada oxumuşdur, statusu orada yazmışdım ki, o statusu yazmışdım, gedirəmişdim ki, bu qaşla gözlə danışırlar. O yaltaq adamların çoxu, dalini bilir, qaşlar işləyir onlarda. Biz onları tuta bilmirik. Onlar o sözdən... Ucuz filmində deyirdir, bu himcim nə yaxşı bir şeymiş. Yaltaq adamların bəzən yaltaqlar onu tuta bilər də. Məsələn, elə gözəl oxuyurlar. Məsələn, bəzən onların məclisində oturanda... Yəni, yaxşı rola girməyə bacarırlar da. Rol qoya bilər. Məsələn, o bir söz deyir. Məsələn, biz ondan başqa cürə başa düşürük. O ona bilirsən, başqa cavab verdi. O cür tutur ki, o nə deyir, o nə deyir. Biz kim adamlar oturanda başa düşməz ona. Məsəl üçün, nədər? Bu, sizə deyim. Məsələn, oturmuşuq, bilirdik ki, atan bir aqsaqqalı yaltaqlanır da, yaltaqlanır deyəcək. Atan deyirdik ki, gəri edim, onu çoxdan da görmürəm, onu belə məndən salam deyəsən ona, salam deyəsən ona. Orası da bilir də bu nə deyir. Deyir ki, məsəl üçün, mən hardan asacaq? Orası da deyir ki, elə buradan. Bu deməli bu nədir? Yəni, görmür, bu da deyir ki, o qoyun gətirəcək. Ucə tutur da bunu, kətdən gəlib. Yəni, haradansızsa burada, ucə başa düşürlər onlar bir-birini. Biz kimi adamlar baxsa deyək ki, bunlar nə danışırlar burada. Sanki sözlər bizim sözlərdən, sanki bitmiş fikir ifadə olunmur orada. Bu dərəcədə peşədir, peşəyə çevirirlər. Bilirsiniz, Şahin mən, biri var bunun əxlaqi mənəvi tərəfi, elə deyilmi? Yəni, bir insan yaltaqlıq eləyirsə, bu onun mənəvi keyfiyyətlərinin aşağı olduğunu təbii ki, göstərir, aydındır. Bir də var ki, bu bürokratiya, dövlət bürokratiyasına sirayət eləyir və artıq yaltaqlıq burada vəzifəli şəxslərin, tabiçilikdə olan şəxslər arasında və yaxud da ictimaiyyətin nümayəndələri ilə vəzifəli dövlət məmur arasında bir münasibət formasını çevirilir. Bu daha təhlükəlidir də. Yəni, həmin vəzifəli şəxsin, belə deyək, bax, belə bir, bax, bu məsələlərlə bağlı. Bu daha çox şərq xalqlarına xarakterik bir xüsusiyyətdir, siz dediklərdiniz. Bizim şahsevənlik harada olub bilə şərq xalqlarında. Şərq deyəndə şərq böyük məxundur. Biz indi uzaq şərqi bıra qatmayaq da, Yaponiyanı, Çin-i, İslam şərqi, yaxın şərq, yaxın şərq regionu. Bizdə şahsevənlər, şahsevən bir tayfa olmuyor, bir şahsevənlər tayfası. Uzun tayfalar ki, olurlar, sanki elə bunlara şahsevənlər deyirlər. Onlar niyə şahsevən adlandırlar? Şaha loyal olublar da, hansı padişah gəlib yəqin onlara xidmət edirlər. Biz şahsevən, şahı baxırlar mənə. Məsələn, qərbdə niyə yoxdur belə anormallıqlar? Padişahı Allahın yerdə kölgəsi hesab edirlər. Yaltaqlıq olur, məsələn, şərqə, qərbdə də var yaltaq. Onun rusların difram beti, məsələn, difram oxumaq, məddahlıq eləmək var. Düzdür, bizdə kimmət yiyələr yazmırlar, eləmirlər. Onlarda da var belə şeylər. Ancaq yaltaqlıq
elə bil ki, həm irsi, biz ümumiyyətlə götürəndə insanın formalaşması 3 etapdan keçirdi. Bir onun, deyək ki, deyək, irsi genetik kodları ilə bağlı, ikinci ailədə və üçüncü cəmiyyətdə. Məsəl üçün, bəzən otaqlıq elə bir həyat normasına çevir ki, elə bir vasitəyə çevir ki, bəzən evdə bilirsən, valideyn edir ki, get filan kəs kim oldu da səndə, görürsən ki, sən belə danışma. Yəni, düz danışma. Fərasətli hesab edirlər elə adamı. Estağfurullah, yəni ki, yəni, düz danışma, get onu kim olur. Məsəl üçün, məhdaqlı olur. Atalar sözü var da, düz-düzdə qalar. Düz-düzdə. Bacarana baş qurba. Bax, belə bəzi atalar sözləri var ki, məsələn, bunlar el üçün ağlayan göz kör olar və s. Bunlar məncə mənfi bir. Məncə bunlar atalar sözüdür, bunlar analar sözüdür. Çünki atalar sözlərində bəzi yerlərdə məsəl üçün sözlər rast gəlir ki, o evdə adətən analar eləcədir ki, bu filan kəs kimi olur. Bu yaltaq şəxs, Şahin müəllim. Niyə görə biz bu mövzunu müzakirə edirik? Çünki bu cəmiyyətimizdə bir bəladır da. Bir çox mənfi nəticələri gətirib çıxarıb. Bax bu məsələ. Gətirib çıxarıb, çünki daha önce həddini də keçib, çox pis nəticələri gətirib çıxarıb. Bu necə formalaşır? Bu sizcə genetikdir, yoxsa sonradan tərbiyə, mühit, nə bilim, hansısa şərait insanı bu cür formalaşdırır, şəxsiyyətinə deqradasiya uğradır ki, o şəxs belə obyektivliyi deməyən, cəsarətli olmayan, qarşıdakını özündən yüksək vəzifəli şəxsə xoş gəlmək üçün yalanan təriflər yağdıran, bax, bu xarakterin sahibi necə olur insan? Yəqin ki, mühitin təsiri var. Həm də siz dediniz ki, məsəl üçün, artıq şəxsiyyəni, ya bu genetik keçib də artıq, xarakterə o bu, belə deyilmi? Bilirsiniz, bütün insanlar istəyir ki, xoşbəxt olsun. Əslində, bu xoşbəxtlik özü bir yoxdur, ancaq bu kateqoriya kimi var. Məsələn, etikada bir mühüm kateqoriya kimi var. Ancaq xoşbəxtlik özü konkret, məsələn, nə deməkdir? Xoşbəxt özü insanın ruh hissi halının daim olması demək, rahat olması deməkdir. Məsələn, bu olmayan bir şeydir, yəni anlar ola bilər. Deyək ki, insan universitetə qəbul olur, anı sevilir. Məsələn, bir hansı uğur qazanın övladı ona sevinir. Bunlar anı olur. Hamı istəyir ki, uğur qazansın. Hamı istəyir ki, seçilsin, özünü ifadə edə bilsin. Ondan çox maraqlıdır ki, onun metodları cəmiyyətdə idarə etmə sistemi ilə bağlı olur. Var, məsələn, politologiyada var siyasi rejim, var siyasi sistem. Siyasi rejim, deyək ki, konkret kəslərin, deyək ki, qoyduğu şərtlərdir. Ancaq siyasi sistem artıq, artıq formalaşmış idarə etmədə artıq bu formalaşıb. Yəni, deyək ki, biz demokratik ölkələrdə hakimiyyət bölgüsü prinsipi aparılmadığından görə, müstəqil məhkəmə olmadığından görə, deyək ki, avtoritar meyillər artdığına görə, cəmat hamısı məsəl üçün seçilmək üçün, özünü ifadə eləmək üçün, irəli getmək üçün fikirləşirlər ki, niyə bu formalardan istifadə edirlər. Və bəzən bu ümumiyyət təbii qabiliyyətə, qanunlarla insanlar, yəni öz bacarıqları sayəsində qabağa gedə bilməyəndə, elə deyilmi? Məcburdurlar ki, bu cür vasitələrə əl atırlar. Çox indi onu siyasi bir fənd kimi başa düşürlər. Məsəl üçün, ancaq belə baxanda ki, adam var onun şəxsiyyətinə sıxışdırmır axı. Məni el qınağı var, ictimai qınağı var. Ailənin özündə adam atanağın üzünə baxan məsəl gedib kimisə sən qabağında belə yatalığında baxsa ki, niyə deyərlər? Söz yox, baxa, ailə bəzən sənə deyir, belə elə, belə elə. İnsan nə üçün yaşayır? Ailə hətta ondan fəxr edir ki, bu adam gedib, fərasətlidir, bu qədər mal dövləti var. Deputat seçildi, fələşəkdir, yaltaqlıq edir, nə vardır? Onun üçün ona fərasət kimi baxırlar yaltaqlıq. Əslində qalsa düzdür, peşədir, onu hər adam başarmır, onu bəyəqli edilmədim. Mənfi yönlən olan bacarıqdır da. Bacarıq. Bacarıqdır. İndi bacarıq əlbəkə istedaddır, qabiliyyətdir bu. Elmdir, bu elmdir, peşədirsə bu elmə çəkir. Siz elə yazmışdınız ki, elmi konseptual əsaslarına girir Şahin müəllim. Orada demişsiniz, üç növ var. Mülayim yaltaqlıq, yəni sürünən, sürətli yaltaqlıq, yəni 4 nalla çapan və hiper yaltaqlıq, yəni bu ifrat. Mən bunu stres atmaq üçün Facebookda belə bir ciddi şey yazılmır orada, təbii ki, siz orada bizə. Təbii ki, amma arada ciddiyyətə də, həndir öz səviyyəmizə görə, hər şeyi öz səviyyəmizə görə. Onu istədim, biraz elmiləşdirim. Elmiləşdirim, əhəm. Biliyordum ki, o çox ciddi rezonans yaratdı. Biliyordum, artıq onu saytda, hansı müstəqilat saytı qoyub. Sağ olsunlar. Mən də tez yazdım ki, ixtisarla, yəni onu, çünki o söhbət böyüyəndə orada çox suallar çıxır ortalığa. Ona görə ixtisarla yazdım ki, bunun danına, bunun məsəl üçün polemikasına, bunun diskusiyasına hazıram. Yəni bu müvəqqib azdır, belə-belə Facebookdun müəyyən bir situativ hal üçün bunu yazdım da, qoydum ora. Buna görə. Bir də bir məsələ vardı, bu ex-müdafiə naziri Səfər Əbiyevin 2016-cı ildə Xankəndi aeroportunun vurulmasından bağlı qərarına, deyilənə görə belə bir qərar olubdu. Siz buna münasibət bildirmişdiniz. O barədə fikirlərinizə bölərdi, Şahin bəy. Bu son vaxtlar müzakirə olunur bəzən bu mövzu. Bilirsiniz, Səfər Əbiyevin dövründə... Doğrudan mı belə bir məsələ olubdu? Bu Ağlabatandır mı yəni? Məsəl üçün,
Düz deyir, nə Səfər Əbiyev, nə də ki, indi bu Zakir Həsənov Ali Başkomandan olan yerdə. Bunlar ikinci dərəcəli adamlar da. Bu bir hərbidə bu subordinasiya vardı. Ali Başkomandan sonra gələcək. Səfər, məsəl üçün, Zakir Həsənovu biz ona görə biraz simpatiya yarandı ki, bu gələndən sonra bir vırım-vırım söhbəti, bir vır diplomatiyası, vır... Xalq bunu çoxdan da istəyir də. Hələ aprel döyüşlərindən də qabaq bir lokal döyüşlər keçirildi, orada əməliyyatlar oldu. Ancaq Səfər Əbiyevin vaxtında Azərbaycanın o dilləri, gecələr, ateşkəs neçə dəfə pozuldu. Ateşkəs pozulanda mən əskərdən də hamının tanışları var, hərbi xidmətdən gəlirlər, söhbət edirlər. Deyir ki, icazə verilmirdi bizə cavab verilmək. Niyə verilmir? İndi deyirlər ki, ateşkəs düşmən yerində otuzduruldu. Əvvəl yəni, belə şeylərə rast gəlmirdi, ateşkəs pozuldu. Yəni, Səfər Əbiyevin vaxtında bizdə elə bir ki, bir qorxalıq, belə deyək ki, pessimizm əhval ruhiyyəsi aşılanırdı. Zakir Həsənov gələndən sonra biraz götürüldü. Aprel döyüşləri daha da deyək ki, bu inam yaratıcı insanlarda. Biz döyüşkən xalqı, biz nə üçün də belə də olmamalıdı? Temmuli bizim gəlirlərimiz, bizim iqtisadiyyəmiz inkişaf edilir, bizim hərbi büdcəmizə ayrılan xərclər, Ermənistan dövlət büdcəsinə ayrılan xərclər var. Yəni, bunlar hamısı bilavasitə çatdı bizə. Yəni, bu baxımdan mən yazmışdım. Yoxsa Səfər Əbiyev vurmaq istəyirdi. Səfər Əbiyev siyasi qərar olmasa vura bilər, hansısa. Vurandısa bu qədər vertolyotlar gəlir Qarabağa, Paşinyan qabağı Köçəryan gəldi, Köçəryan sonra Sarkisyan gəldi, vuraydı da. İmin nəb Sarkisyanın deyəndə ki, mən aeroportun açılışına gəldim, o niyə vurur? Deməli, bunun sahibi var, bu qərarı verən prezident, Ali Başkomandandır. Niyə bunu qoyublar, Səfər Əbiyevi qəhrəman eləmək istəyirlər. Aha. Bir də Şahin icra hakimiyyətlərində bu son həbslərlə bağlı. Elə sizin o fikrinizdən çıxış edim ki, yazmışsınız ki, psixoloq fəaliyyəti, sən demək, psixoloq vakansiyası, ştatı da var imiş, belə deyək ki. Bu ştatlar doğrudan da... Siz bilirdiniz elə bir ştatlar var orada? Xeyr, mənim məlumatım yox idi düzü. Mənim üçün də qəribə oldu. Psixoloq var idisə, vəziyyət niyə bu yerə gəlib çatırdı? Yəqin ki, psixoloqun məsləhət verməli olduğu ilk şəxs elə icra hakimlərinin özləri idi ki, yəni xalqla belə davranmaq olmaz, bu qədər rüşvət yığmaq olmaz, yəni insanlarla bax o cür qeyri-qanun hərəkət etmək olmaz. Son həbslərlə bağlı sizin... Psixoloqlar adətən bilirsiniz aralarda olmalıdır. İcra hakimiyyətlərində psixoloqa ehtiyac yoxdur. Özür ki, belə icra hakimiyyətlərində qapını bağlayırlar ki, illərlə cəmaatın üzünə çıxmırlar, cəmaatı qəbul eləmirlər. Ola bilsin, bu psixologiya indi, deyək ki, fakültəsi var da, bu vuzlarda bu qədər psixoloq çıxardırlar. Bunlara iş yeri düşünürlər ki, harada bunlar çox getmirlər psixologiya. Hamısı qaçır tarixə, obrasına ki, irəli getmək üçün prestijli fakültələrə, beynəlxalq hüquqa, beynəlxalq deyək ki, münasibətlərə. Ona görə bunları icra hakimiyyətində ştat artır ki, yəni sən icra hakimiyyətində işləyə bilərsən, hətta rəhbər də ola bilərsən, bir icra başçısı da ola bilərsən. Ona görə bir ştat. Popülyarlaşdırmaq, Özdə bir dənə ştat deyir, orada var aparıcı mütəxəssis, aparıcı nədir, psixoloq. Deməli, aparıcısı varsa, deməli, elə bilər... Təsnifatlar üzrə olur. Deməli, aparıcı psixoloq varsa, deməli, başqa psixoloq da var. Orada şöbə var yəqin ki. Yəqin ki, şöbə var ki, bir neçə psixoloq orada fəaliyyət göstərir. Bu qədər məktəblərdə, dövlət müəssisələrində, laf elə bəlkə özəl şirkətlərdə də psixoloq ştatı var. Amma insanların görürsünüz ki, psixoloji durumları nə qədər gərgindir, nə qədər cəmiyyətdə qarşı durmağa, gərginlik apaması güclüdür. Bu nədən irəli gəlir? Psixologlar öz işlərini yaxşı görə bilmirlər. Yoxsa, siz demiş, sadəcə formal bir vakansiyadır da, formal bir ştatdır, yəqin ki, qoyurlar orada. Bu, bilirsiniz, Avropa ölkələrində, məsəl üçün, hər, ümumiyyətlə, Qərbdə biz bilirik, ailə psixologu var. Ailə həkimi kimi, ailə vəkili kimi, müəssisələrin özlərində və bu psixologlarda həqiqətən yaxşı da fəaliyyət göstərirlər. Yəni, insanlar dar bir vəziyyətə düşəndə, bizdə bəlkə də bizim yaşayamam bu məsələdə biraz çaşqınlıq yaranıb. Psixologla psixiatrı səhv salırlar insanlar. Çünki psixologa getməyi ayıb sayırlar açıq deyəndə qədər də bir çox insanlar o psixiatrı... Psixiatr kimi, yəni, axı psixoloji durumu var, bu adam dəlidir, bu psixologa gedirsən, deməli, belədir. Bəli, bəli. Düşünür ki, bu psixologa gedirsən, deməli, bunun nəsə bir ruhi sağlamlığında problem var. Görünür ondan irəli gələn bir məsələdir ki, insanlar qorxurlar, psixologa gedirlər. Psixologluq olmayanda artıq o psixiatrlıq olurdu, o problemli insanlar. Bəli, artıq o mələlən keçir, psixiatrlıq. Bir də ki, bilirsiniz, yəqin ki, bəlkə o, deyək ki, o... vakansiyanı orada yaradanda, icra hakimiyyətlərində o yerləri yaradanda, o statları verəndə ola bilsin
bizim bilmədiyimiz daha yaxşı argumentlər var da. Deyə bilər ki, bunun son açıldı, belə, bu məqsəd üçün vuruldu. Ancaq faktiki bugünkü reallıqla, bizim bu real icra hakimiyyətləri üçün o ştatlara ehtiyacı var mı? Yoxdur. Bu dövlət büdcəsinə bir yükdür. İndiki icra hakimiyyətlərində icra hakimiyyəti hamısı icra hakimiyyəti icra başından başqa elə belədir. İcra hakimiyyəti başçısından başqa qalanlar hamısı elə belə formal xarakter daşıyır da. Gəl açıq danışaq da. Qulluğa göndərmək üçün elə bil ki filan kəs filan şəhər şey filan kəs filan idarə edir filan kətdə bir görün diyaradın. Hə orada statistikadan birini götürün, maliyyədən birini götürün, gedin filan kətdə göyüş gedir. İcra hakimiyyətindən başqa kiçik padşah deməkdir. Ümumiyyətlə icra hakimiyyəti bu. Nə nə sözdür? Bunun ləğv olmasına da bağlı. Əlbəttə ləğv olmalıdır. Yerli idarə etmə varsa, bələ, bütün sənədlər bəli onlara verilməlidir. Bu keçid dövrü üçün yaranmış bir qurumdur. Bu bizdə çox yerli icra etmə çox biabırçı vəziyyətə gəlib çıxdı ki, bizdə yerli icra etmə seçilmək üçün icra hakimiyyəti başçılarına nabırda onu gücləndirdilər. Gedib yaxınlığa verirlər ki, bizi seç ora. Bu dövləti cinayətdir. İcra başı bələdiyyə sədrini seçir. Ancaq məsəl üçün keçmiş passivel riskları var. Mən olan təcrübələrini oxumuşam, biləmi? Məsələn, Polşanı götürək. Polşada da bizi kimi o deyək ki, keçid dövrü oldu da. Ondan sonra onlarda qlinalar, vayavodalar yarandı. Onların seçkilərinə baxasan, bələdiyyə seçkilərinə. Deyək ki, bələdiyyə seyminə keçilən generalların seçkilərinə baxasan və bütün səlahiyyətləri alıb verirlər. Onlar da elə səlahiyyətlər veriblər ki, bələdiyyələrə hətta deyək ki, ailə münaqişələri yoxdur. Məhkəmə gedib çıxana qədər yerli muxtariyyət, yerli bələdiyyələr onu həll edirlər. Türkiyənin özündə də Şahin müəllim, bələdiyyələr çox böyük oldu. İnkişaf budur da, mədəniyyət budur. Əsas yeri bələdiyyələr tutur da idarə etmədə. Məhkəmə bağışla məni, ailədə qırğındır. Baxacaq kim çox pul gətirib verir, onun xeyrinə qərar çıxaracaq. Onun üçün çox maraqlıdır. Bu arvad haqlıdır ya kişi haqlıdır. Ancaq onlar tanıyırlar yerli muxtariyyət. Elə deyir, bu tanıyırlar da sən seçibsən bunu. Sənin qonşundur. O ictimai rəyə nəzər alırlar. Sənin əvvəl bir problemi həll edir. Bəlkə belə eləyirlər. Onlar istəmirlər də bu ailə dağılsın. Bəli. Məsələn, bələdiyyələrdə bizdə 7 növ bələdiyyədən vergidən cəmi 4 növün pulun yığmasını bunlara veriblər və sizə. O deyir, onların əmək haqqını dolanmaq üçün. Yəni, əmək haqqlarını ödəyir. 7 növ vergi var da, bizdə onu 4 növ veriblər bələdiyyələr ki, siz bundan ancaq maaşınızı alın. Formal bir qurumdur. Nə üçündür? Nə üçündür? Avropa Şurası tələb elədi. Bizdə də formal yaradı. Avropa Şurası tələblərində var. Orada var. Bakı şəhərinin statusuyla bağlı var. Üstün biz mer deyir. Əslində Bakı şəhərinin icra hakimiyyətinin başçısıdır. Bakı şəhərinin meridir o. Bakı şəhər icra hakimiyyətinin başçısıdır. Vəzifədir. Bunların öz nizamlanması var. Prezidentə tabe edilir. Ancaq məsələn İstanbulda bələdiyyə başqanı var. Onlar seçki ilə də. Onlar 5 ildən bir seçirlər. Çünki xalq seçdiyinə görə o xalqın dediyi kimi işləyirlər ki, əslində mən bizim bu Başkəhər İcra Hakimiyyəti başında bir günah görmürəm. Çünki onun öz nizaməsinə görə kim seçibsə onu orada təyinatlandı. Ona da tabidir. O necə iş tələb edirsə, eləcə də işləyir. Ancaq orada xalq tələb edir ki, işləyir ki, gələn dəfə mənə yenə də səs verəmişsin. 5 illik seçim. 5 ildən sonra yenə mənə kim düşəcək bunlara? Bəli. Şöyə düşdür. Tələbat budur. Özdə bələdiyyələr yaranan onun fəlsəfəsi nədir bu? Bələdiyyə nə üçün yarandı? Ona görə ki, sən öz problemini daha yaxşı bilirsən. Sənə baba bu problemi həll eləməyi verdim sənə. Ged bunu özün həll elə. Bizdə nə həll eləmək? Bələdiyyə nə günə qalıb? İcra hakimiyyəti özü nə gündədir ki? Kiçik padşahlıqlara yaranırlar. Bu bəlkə də bunu indi bir quberniya gələcəyinə quberniya halında yaradırlar. Bu icra hakimiyyətlərini ləğv eləyirlər. Yerli özlər etməni inkişaf etdirmək, maarifçiliyə aparmaq lazımdır. Belə biz ama biz bu bələdiyyə nədir? Yerli özlər etmə nədir? Soruşsa nədir bir gənclərdən bələdiyyə? Deyir o torpaq satan idarə. Əslində qalsa heç o torpağı da satmaq səlahiyyəti yoxdur. Kimdir ki, icra hakimiyyətində icra hakimiyyətinin başçısı icra verməsə? Kimdir ki, o yalandan bir formal bir qol çəkir ora? Yəni çox eybəcər yəni, formalıq bu. Bizdə idarə etmə. Həmin ona görə bu eybəcərlər, bu bəyək deyir, yaltalı. Məcbur ki, insan yaşaması üçün, zəruri deyək ki, ehtiyaclarını ödəmək üçün, neyləsin, nə var üçün yaltalığa keçir ki, belə bəlkə şəxsiyyət ondan çox aşağıdır. Yaltaqlanır ki, ballarını xətirinə. Bəli. Görmüşsünüz, intiharların yaşını müəyyənləşdirmək olmur. Zaman inusta girən də özü intihar edir. Baxsa ki, bu inusta girib. Bu neyin? Yaxşı ki, kəsilən intihar elədi, bildi ki, bu inusta girə bilməyib, kəsilib. Yaxşı ki, inusta girib birinci, ikinci kurslu özünü öldürdü. Bu niyə? Bu nə problemi var idi? Baxır ki, bu axlı bir insandır. İstəyir ki, xoşbəxtliyə bəxt gedir. Deyir, o, istəyir ki, o anları o da yaşasın. İrəli getmək üçün o ruhsal, hissi emosional formasıdır. Xoşbəxtlik nədir ki, insanın o hissi emosional, insan ideyasının hissi emosional formasıdır. Ona çatsın. Bu görür ki, mən buna çata bilmirəm.
Artıq yəni mən özüm cəmiyyətdə yararsız görürəm. Artıq lazımsız əşya kimi, əşya kimi artıq görürəm. İntihara gedirəm. Məsələn, Avropa ölkələrində də intihar var. Onlarda başqa səbəblər olur, başqa sosial səbəblər olur da. Amma bizdə daha çox, məncə, maddi ehtiyaclar ucubatından olur, elə deyilmi Şahimə? Düzdür. Onlarda artıq birisiz nəyə görə? Deyir ki, mən təmin olmuş bir insandır, baxırsan ki, çox maddi cəhətdən yüksək imkanlar olan, dünyanın gəzib, hər bir şey var. Sadəcə o insanda artıq mənəvi bir boşluq yaranır, o bəlkə də dünyada o istədiklərini artıq tapa bilmir, çünki dünya ona bəlkə maraqsız gəlir. Bir çox intiharlar, məsələn, Avropa ölkələrində bu səbəbdən olub ki, o deyir ki, mən artıq bu dünyada yaşamaq istəmirəm, mənə mənasız gəlir və s. Amma bizdə sırf niyə görə insan özünü asır, nə qədər rayonlarda, Bakı şəhərinin özündə özünü yandıran, asan insanlar, məsələn, rayonların birində olmuşdu, işıq idarəsi gəlib, işığı kəsib, bu qadın da maddi ehtiyacdan, uşaqlarından, körpə uşaqları olub, özünü asmışdı. Yəni, digər hallar da olub, özünü yuxarı mərtəbədən atan insanlar və s. yandıran, məsələn, sosial haqsızlıqlara, dövlət orqanlarının qanunsuz əməllərinə, məhkəmə qərarlarına etiraz olaraq insanlar özlərini yandırmışdı, yaxud da hansısa məmur onun torpağını, məsələn, zəbr edib və digər səbəblərdir. Bizdə intiharların səbəbi daha çox maddi ehtiyaclar, özdə son vaxtlarda bu körpündə adlandırırlar intihar körpüsü, deyilmi? Yəni, oradan özünü atan insanlar bir ara çox olmuşdu. Yəni ki, bu yəqin ondan bağlıdır ki, daha çox maddi ehtiyac və sosial haqsızlığa qarşı ehtiraz, özbaşınalığa ehtiraz, elə deyilmi? Məsələn, Azərbaycanda mən inanmıram kimsə intihar eləyək ki, ona görəyək ki, mən maddi cəhətdən çox təmin olunmuşam, artıq mən dünyanın o, necə deyim, mənasını görmürəm, mənə həyat maraqsız gəlir və buna görə də mən həyatla vidalaşıram. Belə bir şey bizdə rastlaşmayıb. Daha çox maddi ehtiyac yoxsulluqdan, kasıblıqdan, olub ki, məsələn, vəzifəli şəxslər, bu Rusiyada falan da olub başqa ölkələrdə, indi başqa bir məsələdir ki, vəzifəli şəxs həbs olunur, onun, məsələn, əməllərində hansısa bir qanuna zidd əməllər olur, yaxud da kiminsə əleyhinə ifadə verməlidir, buna görə intihar edir. Amma bizdə daha çox niyə? Bank borcu olub, ən çox intiharlar buna görədir, statistikaya baxanda maddə ehtiyaca görə bank borcunu belə ödəyə bilmir, yaxud da digər borclarını ödəyə bilmir, sırf maddi ehtiyaclar ucubatının və sosial haqsızlığa qarşı. Yəni, etiraz olaraq. Problemləndə düz bir şeydir. Yəni, hər ölkədə var. İntihar elə bir şeydir ki, bu insan təbiətinə, belə deyək də, ayrılmaz bir hissəsidir insanlar. Məsələn, problemlər var. Amma hər ölkədə öz səbəbi var daha çox. Düzdür. Məsələn, götürək özümüzdən, asıl danışaq. Problemlər var. Hamısı ki, bu problemlərin öhdəsindən gəlsin də. Elə problemlər var ki, mümkündür onun öhdəsindən gəlmək. Məsələn, arzulayırsan bunu, mümkündür və hesablaşsan ki, bu mənim taleyimdir. Döyürsünsə, eləsi var ki, və dözürsən və dözmək də bunsun artıqdır. Çıxılmazdır. Məsəl üçün, evə gəlirsən, açıqlısı, evə gəlirsən, evdə uşaq gözdür axı səndən nəsə gətirəcəksən. Sən bunu nə tərdirsən, deyəcək ki, mən səbirliyəm, dözürəm. Bunun başqa-başqa variantları var. Gedib başqa kriminallar, nə demir, adını çəkmir, təbliğ edir. Ona görə yəni ilə problemlər var ki, bu insan artıq sarsılır və elə bir aşağı düşür ki, mən... Özünü çarəsiz hiss edir. Beləsi ilə nə ilərlər illər, necə yaşayarlar, yaşayarlar. Allah kərimdir. Yəni, təəssüf ki, son dövrlərdə bizdə bu hallar var, artıbdır, intiharların sayı. Yəni, çox acınacaqlı bir haldır. Çünki həyat insana bir dəfə verilir. İnsan, can ən şirin şeydir də, belə deyilər. İnsan ona qıyırsa, görün artıq nə qədər çarəsiz bir duruma gəlir. Və onu qınamaq olmaz. Üzü deyilər, məsələn, intihar edən insan cəhənnəmə gedir, nə bilim, onun yeri cəhənnəm. Dinlər də çalışır ki, yəni bunu insana çəkindirsin bundan. Amma görün, insanın artıq psixoloji durumu nə yerə gəlir ki, o bu qorxuların hamısını gözə alıb bu addımı atır. Gör ki, nə vəziyyətdə. Bəzən deyirlər ki, qorxaq adamlar, aciz adamlar. Yox, çox cəsarət lazımdır intihar eləmək. Çox cəsarətli adamlardır. Artıq o cəsarətli adam hiss edir ki, məsəl üçün, mən cəsarətli adamam, başarılıqlı adamam. Hər şeyi başarıram, ancaq özümü ifadə eləyə bilmirəm. Üçün, mən bunu eləyə bilmirəm, bunu gətirə bilmirəm. O yolun görüşü budur. Artıq bu mənlidir bu yaşamaq, bu həyat mənlidir. Yəni, kateqorik qərar verir ki, özündə qutarır. Yəni, bəzən də ki, acizliyi, ağlı yox edib, çatmırdı onda, belə işitmirəsə, elə döyür. İntihar eləməyə, cəsarət lazım. Vəziyyəti yerindədirsə, onu sağlam insanı
bu vəziyyətə gətirən səbəblər var. Cinayət məcəlləsində də elə bu barədə var idi ki, intihar həddinə çatdırma. Cinayət məcəlləsində yaxud da belə də inzibati xətalarda bu yaltaqlıq və digər bu neqativ əməllərlə bağlı şəhmə. Sizcə bir ara belə bir müzakirə də olmuşdu da, yəni ki məsələn belə adamlar ki yaltaqlanırlar, çaşqınlıq yaradırlar vəzifəli şəxslərlə ictimaiyyət arasında. Bu adamlar haqqında məsələn ölçüm götürmək, ona inzibati cərmə. Məsələn, baxın, çox ifrat yaltaq insanlar, bu sözü adam demək də utanır, amma indi bunun adı dilimizdə budur da, el arasında budur. Mətiyyətçi mi deyək, çox tərif vuran. Belə adamları cərmə eləsələr, yaxud da bir cəzalandırsalar, bunun qarşısında müəyyən qədər ağlıq olar. Cərmə ilə bu arada... Məsələn, vəzifəli şəxsən mən tutalım ki, nazir. Qadağan edir ki, mənim nazirliyimdə mənə yaltaqlanan, xoş söz, nə bilim, də həddən artıq tərif filan, bu olmasın. Hətta olmuşdu deyəsən, hansı nazirlikdə də belə olmuşdu ki, adam qadağan eləmişdi, hətta işlə parlamat olmuşdu. Belə bir şey. Bir söz, bir insanın yaltaqlıq eləyir, yaltaqlıq eləmir, bunun bir barometri, bir aparatı var ki, bunu göstərir ki, bu yaltaqlıq eləyir və yaxud yaltaqlıq eləmir. Qarşıdakı hiss eləyir. İndi ad çəkmək istəmirəm, gəlin açıq danışanda. Yox, indi bunu sübut eləmir ki, bu yaltaqlıq eləyir. Deyəcək ki, mən öz fikrimi bildirdim. Düzdür, şayə yayını, yalandan informasiya yayını cinayətə cəlb eləmək olur. Ancaq yaltaqlığa görə nə tərmanın mexanizmi necə qurasa? Ki, açıq danışıq, ad çəkmirəm. Biri deyirdi ki, gəlin cənab prezidentə milli qəhrəman adı verəyin karantin dövründə. Bəli, o xoşdur belə təkdir. Bəli, bunun adı nədir? Onu hər kəs bir mənalı sürətdə yaltaqlıq kimi təsnif elədi. Sən ona sübut edə bilərsən ki, o yaltaqlıqdır. Deyəcə, mən öz ürək sözlərimi deyirəm. Elmlər doktordur, özdə dili də ki, bu axışda mənə elə leksikonda sözlər var ki, şeirlə, mətiyə ilə, dodaq dəyməzlə, rübayi ilə, tuyuqla, elə şeylər, şeirlə deyək ki, sana cavab verənməzsin. Və fakt görəcən ki. Prezidentin buna ehtiyacı yoxdur. Bəs bu adamlar niyə elmiş aynı mənim bunu? Eləncək adamlar bunu deyirlər, keçib... Otaqda da qaşla gözlə yaxın adamlarına belə bilir. Onun siyasət bilirlər özləri üçün olar. Onun uğur mənbəyi bilirlər, uğur vasitəsi bilirlər. Özləri fikirləşirlər. Yəni, maddi maraq zəminində vəzifə, şöhrət, medalla tərif olunmaq. İndi çox üzr istəyirəm. Əgər o prezidenti çox istəyirsə, prezidenti bu kanallar var, xaricdən maliyyəşən kanallar var. Söyən, ailəsi falan. Çıxıb onlara niyə cavab vermirlər? Çıxsın, bir dənə də kanalı bu açsın, otursun üzbəyüz, döşəsin onlara. Yəni, siz busuz, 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 busuz. Bəli. Tüfeylisiz, yiyöz yoxdur. Geçinlər də ev deyirlər, ev alırlar. Gör, kəndir nəsə maraqları var ki, o sözlər deyirlər. Bunlar hələ bir gələn, gələcək hakimiyyətə əyək qoyurlar ki, biz niyə özümüzü pis eləyək bundan sonra gələndən? Hamısı özəm fikirləşirlər. Bu yaltaqlığı siz elə bilirsiniz ki, yaltaqlandığı adama xeyir vermək üçün, onu tərifləmək üçün, onda pozitiv əhval ruha yaratmaq üçün eləmir. Öz xeyri üçün, öz üçün bu uğur əldə eləmək üçün bunu eləyirlər. Çıxsın, o prezidentə milli qəhrəman verdirmək istəyən adam, çıxsın prezidentə söhənlərin dövüşsün. Desin, yalan deyirsiniz, siz özünüz buna layıqsınız. Niyə eləmirlər? Bək bir yox, nə qədər var belə şairlər var. Baxıram, hamısının övladları yaxşı yerdə işləyir. Səfir, ən zəifi səfirdir, ya səfirlikdə işləyir. Hamısı ya konsuldur, istədiyi yerdə ev alıblar. Yaslar, şairlər, düz sentrdə, şəhərin sentrdə, çumun yanında onlara bina verilib, torpaq istəyirlər, torpaq verirlər, maşin verirlər, bunlar komersiyayla məşğul olur. Bunun faydası olur da, bu boş-boşuna deyil. Bunlar, yox, əgər bunlar... Yəni, xeyirini görürlər də bunlar. Yox, bir ev olana bir beşini də verirlər. Prezidentdə valla kim nə istəyir, görürəm elə, hamısı elə ictimai xadımlar edir. Biz də tanısa var ki, bizə də o hörməti edərik. Bizim tanışdığımız, önə çıxmamışıq, tanınmamışıq, elə deyir ki, tanınanlara verirlər. Ev olana bir ev də verirlər, vəzifəsi olana bir vəzifə də verirlər. Neynəsin, istəyirlər, bu da verir də, tanımış adamdır, ictimai xadimdir, gəlib oğluna vəzifə istəyir, verir. Bir vəzifəsi var, bir vəzifə də istəyir. O boyda vəzifəsi var, deputat olmaq istəyir, yenə deputat olur. Siz keçən dəfə mənə sual verdiniz, dediniz ki, mən asıl kampaniya aparmadım Zəllabat. 3-4 kənddə belə görüşlər keçirdim, sonra mənə zənglər gəldi ki, çıx gəbəni, bəkələ özünü, hələ həm maddə, həm mənəvi zətdən özünü. Yəni, sən seçilməyəsən, filan kəs olacaq. Bu bilirsinlər, Zəllabatdan... Bəl, 62-ci də öncə. Mən də çıxdım gəldim, cəmi 3 kənddə görüş keçirdim, 1-2 dəndə rayonda yaxın dostuna. Çıxdım gəldim, otdum, küçdüm gəldim, otdum Bakıda ki, nə təbliğat apardım, nə iş gördüm, nə... Çünki açıq dedilər ki, budur vəziyyət. Sonra oturdum, fikirləşdim ki, yaxşı, bu adam
nə üçün seçildi? Bu adamın vəzifəsi də var, işi də var, gücü də var. Və mən belə hesab edirdim ki, mən olsaydım ondan daha çox fayda verə bilərdim parlamentdə. Mən də insanla fikirləşdim. Bunun işi var axı, iş demək ilə başqa vəzifələr də var. Bunun nə ehtiyacı var ki bunun deputatı? 10 ildə deputatdır, bir dəfə ağzını açıb danışmayıb. Yenə də bu nə üçün seçilir bura? Belə qüdrətləri var seçdirmək, çağırsın məni. Deyirsən, bu verib sən namizədir, gəlsən, otur burada, kömək elək, sən seçilsən. Yəni, bizdə bu yox deyil, bizim, amma bizə nədir? Düş deputat seçmək istəyənlər bir-birinə düşmən kəsdir. Vəzifə getmək istəyənlər bir-birinə düşmən kəsdir. Bu nə ənənədir? Yəni, onda tərifin dozasını artırır ki, mən daha çox faydalı. Biz bu tendensiyalarla Erməniyə qalib gələ bilərik, Ermənistana qalib gələ bilərik. Biz adi belə bir-birimizi canlaya bilmirik axı. Kimsə o vəzifəni bu da istəyirsə, ona düşmən kimi baxır. Elə bunlar elə bil ki, bunlarda elə bil ki, irsidir bunlarda olmalıdır. Ötürüb əvvəlmə baxanda irsi olsa daha çox mənə layiqdir, nəyə ki, camış oturanın obusuna busuna. Bu hissəni kəsərsən belə, bağışlayın məni. Kəsmək olan? Bizdə belədir ki, biz... Yəni, kəsmirik, çıxış edən şəhsləri... Sən, bu qabağa çıxır. Çox xoş edirəm, əsəbi danışdı, sən yaxşı şəhəm. Hansı yeri şəhəm mənim? Dəqiqəsini siz baxın, orada göstərir mi? Burada səs səsini tükəcək, oradan götürəcək. Ha, o dəqiqəsi var, orada göstərir. Neçənci dəqiqədir? Yox. Dediniz ki, hansı hissəni kəsər? Camış otaran. Ha, o hissəni. O deputatlıqla bağlıdır, dedi ki, camış otaran gəlir, deputat olur. Yaxşı olsun, maraton. Yəni, qarşı tərəf agresiya göstərəndəsə, nə istəyir-istəməz, sən də şəxsiyyət var, sən də onu agresiya göstərsən. Bu şəhət üçün, o artıq burada konfliktə, konfrontasiya, necə açdıq, konfrontasiya yaranır ortalıqda. İndi biz düzələcəyikmi, Şəhəm mən? Bax, bu yaltaqlıq aradan qaldırılacaqmı? Biz də bir millət olaraq hər şeyi ağa-ağ, qaraya-qara demək, vəzifəli şəxsi yeri gələndə tənqid eləmək, yeri gələndə onun müsbət tərəflərini demək bu. Bizdə də nə vaxt olacaq? Məsələn, yaltaq siz kimə deyirsiniz? Bir-iki yaltağın adını deyim, mən deyim ki, bax. Çoxdurlar, bir-iki deyil. Bir-ikisinin adını deyim, mən görün, necə onu izah edin. Cəmiyyət hamısı tanıyır. Cəmiyyət tanıyır, mən oraya deyə bilmirəm. Ancaq, məsələn, bu günləri deyək ki, müxalifət düşərgəsində oturub iqtidardasa kimisə lağa qoyurlar ki, bu yaltaqdır, məddaqdır, nə bilin nədir. Sabah oyunda iqtidardan vursunlar, onu çıxarsınlar. Deyəsin ki, keçirəm də müxalifətə. Onu gətirib həmin müxalifət düz öz liderlərinin cərgəsində elə qəşə oturacaqlar. Bu yaltaq idisə, bu pis idisə, bəs sən niyə bunu indi bu qucaqlıysan, bərk-bərk-bərk-bərk öpürsün. Deməli, sən özün o bir şey var, pişiyin ağzı ətə çatmayanda deyir dadısan. Ona görə sən bunu tənqid edirsən ki, bu belədir adamdır. Məsələn, yaxşılıq deyilən bir şey var, yaxşılıq nə kateqorisi, pisliyi yaxşılıq. İnsan bağışlayıb, mən elə başa düşünürüm ki, yaxşılıq ümumiyyətlə insanın təbii halı olmalıdır. Pisliyi olmasaydı, bu yaxşılığı heç öyrənməzdilər, tədqiq eləməzdilər yaxşılığı. Russo deyib də, Russo deyir ki, insanı öz başına buraxsan, insan təbiiyyətin yaxşılığı meyillidir. Hobbes deyir ki, yox, insan insanın canavarıdır, insan pisliyə meyillidir, insanı öz başına buraxsın, onlar bir-birini canavar kimi didərlər. Düzdür, bu elita Moskada da var, elita problemində, Paretada da var, o külki elita ilə məhzəndir. Mən onu demirəm, mənim fikrim onu çatdırmaq istəyirəm ki, əgər bu görsən kontekstdən ayrılıb, əgər insan, bir insan pisliyə eləyirsə, baxırıq ki, bu nəyə görə bu pisliyə eləyir? Bunun o pis olmağına yaradan şərait var da. Demək, mühit insanı pis və yaxud da yaxşı yetişdirə bilər. İnsanın təbiətinin burada, yəni genetik amillərinin... Yəni, hamı ideal yaxşı da yoxdur, bu nisbit də, ideal pis də yoxdur. Pis, kim edir, sən üçün pis olan insan, deyirsən ki, kimisə əzizdir, yaxın adamdır, yaxud da kimisə deyir ki, yaxşı adamdır, yaxşı sən üçün yaxşıdır, sənin qurğu üçün yaxşıdır, sənin düşərgə üçün yaxşıdır. Baxışda mənə, lümpen insana kim yaxşı deyə bilər? Lümpen başa düşmək, əsas üçün sinifi simasını itirmiş lümpen, o Lenində var, o proletariyyat, var lümpen proletariyyat. Yəni, sinifi siması, sinifi onun yoxdur, o insan kim üçün yaxşı ola bilər? Elə ki, insanlara azadlığı verəndə, əlinə imkan düşəndə, o artıq agresiv olur, o öz sinifin mənafiyin də qoyulduraqa, o başlayır, ondan yəni normal cəmiyyət üçün insan çıxmaz. Bu ki, məsələn, Hitler kimi, şəxsiyyətin deqradasiya uğramış şəxsiyyət. Hitler kimi deyək ki, məsələn,
gangster yarana bilər illə adamlardan. Stalin kimi deyək ki, diktator yarana bilər. Bunların görün hansısa travmalı var. Həyatlarında 200 minlərlə insanın qırğınına səbəb olan müharibələrə gedirlər. Deməli, bunların uşağında nəsə olub, nəsə bunlar həyatda çətinlər görüblər və qisasçılıq insan nəyə görə belə olmalıdır ki? Çünkü Stalin bilmirdi ki, hayat fanidir, ben de öleceğim. Çünkü Hitler bilmirdi, bu boyda beşeriyyeti kırdılar, dağıdırdılar müharibelerle, minler, yüz minlerle insanları kırdılar. Evet. Bunu bilmirdiler ki, bu tarihte bunlar necə kalacaklar. İnsan fitriyeti o... bilirdi ki, bilə-bilə öz əməlindən əl çəkmir. Demek bu insan fitrəsindən və mühitdən də irəli gələn bir məsələlərdir. Yəni, şəxsiyyət deqradasiya uğramış insanlardır ki, onlar bəzən tarixin gedişatını mənfiə doğru dəyişib, milyonlarla insan həyatını itirib və s. müharibələr bitib olubdur. Mənəviyyəti deqrəsiz olmuş insanları gətirib vəzifəyə qoyəndə bəs və nə olmalıdır ki? Olmaz, yəqin ki, rüşvət də bunun bir göstəricisidir. Çünki insan aşırı dərəcədə həddən artıq varlamaq ehtirası, pul, bu bir maniyadırsə, maniya halına gəlirsə, o insanın doğrudan da psixoloji problemləri var. Bəlkə psixologların ən çox ehtiyacı olan da onların özləri olublar ki, yəni... Yəni, bir şey nədir? Belə anormal cəmiyyətdə maniya... Anormal cəmiyyətlərdən normal psixoloq çıxa bilər ortalığa. İndi biz bir götürəcək psixoloq, özü də ki, psixoloqluq edir ki, nəsə qazansın, vartoblə toplasın. Belə deyil bəlkə, psixoloq, tanınmış psixoloq. Reklam elətdirər özü də ki, bu tanınmış psixoloqdur. O, bu elə bilə psixoloqdur, bu bizim tanınmış psixoloqdur. Psixoloqdur, nə dəxil var, oxuduq elmdən. Beynəlxalq dərəcəli psixoloq da deyilər bəzən, yəni beynəlxalq dərəcəni harada əldə eləyir? O da görsən ki, istəyir ki, tanısın, daha çox var dövlət toplasın. Özünü piyar eləyir ki, məşğulluğun, yəni... Peyğəmbərdə də var, deyir ki, özü heç vaxt o imkanlı adamlarla müqayisə eləmir. Sağ üçün özündən çox aşağı insanı, o da bir sakitləşdirici, psixoloji bir deyək ki, bir... Daxili bir sakitlik. Sakit deyək ki, özü, yəni bunu Peyğəmbər deyib, nüfuzunu istifadə edir ki, yəni özü aşağıdır. Kasıb həmkə çox olmaq, var razı olunur, yəni onlarla müqayisə eləmir. Təbiqat belə gedir. Şəhəm əlim, təşəkkür edirəm. Çox maraqlı, dəyərli fikirlərinizə görə, cəmiyyətimizi bugün narahat eləyən, tez-tez müzakirə olunan məsələlərə çox maraqlı bir mövqi bildirdiniz. Təşəkkür edirəm, çox sağ olun. Sağ olun. Həqiqətli tamaşaçılarımız. Bununla da verilişimiz sona çatdı. Sağ olun, sağlıqla qalın.